Ermənistan baş naziri deyir ki, Qarabağ Ermənistandır və nöqtə. Mən buna cavab verirəm. Xarici İşlər Nazirliyi hansı səviyyədə buna cavab verib, yoxsa yox? Mən eşitməmişəm. Azərbaycan xalqı da eşitməyib. Kim bunu etməlidir ilk növbədə? Xarici İşlər Nazirliyi. Susur. Mən demişəm ki, Ermənistanla hər hansı bir əməkdaşlıqdan söhbət gedə bilməz. Danışıqlar prosesində tərəqqi olmayana qədər. Sən demə, COVID müzakirə olub. Yəni, biz COVID-lə erməni işğalçılarına köməklik mi göstərməliyik? Mən Azərbaycan xalqı ilə bütün vacib məsələləri həm bölüşürəm, həm məsləhətləşirəm, həm öz fikirlərimi deyirəm, öz siyasətimi deyirəm və eyni zamanda xalqı narahat edən problemləri dərindən təhlil edirəm. Və təsadüfən deyilmir ki, xalqın gözü tərəzidir. Ona görə bizim hakimiyyət xalq hakimiyyətidir. Xalqın iradəsinə əsaslanan hakimiyyətdir. Ona görə bütün bu sualları mən tam çılpaqlığı ilə ictimaiyyətə təqdim edirəm. Və bu son bir neçə gün ərzində ancaq mənim göstərişlərim əsasında addımlar atılıb. Mənim köməkçim Hikmət Hacıyevlə də bəlkə də gündə 10 dəfə təmasdayım. Onu belə elə, bunu belə elə, onu buna de, o təlimatı buradır. Xarici İşlər Nazirliyi nə ilə məşğul idi? Hardaydı? Ayın 12-sində biz hadisələr baş verəndən sonra iş yerindəyik. Baş nazir iş yerində, mən iş yerində, səhərə qədər, Müdafiə Nazirliyi iş yerində, Baş Qərargah rəisi həmçinin, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Daxili İşlər Naziri, Xarici Kəşfiyyat Xidmətinin rəisi, Təhlükəsizlik Şurasının katibi, gecə səhərə qədər Xarici İşlər Nazirini mən tapa bilmədim. Mən soruşdum Əli Əsədovdan. Soruşdum, haradadır? Sənə nə dedi? Deyin. Dedi ki, Cənab Prezident evdən işləyirəm. Mən soruşdum, dedim bu hadisəni... Necə, necə? Evdən işləyirəm? Bəli, evdən işləyirəm. Mən Elmar Məmmədiyarova zəng elədim. Dedim ki, bəs siz dediklərinizi ki, bu hadisəni sən haçan eşitmisən və harada olmuşsan? Dedi, mən işləmişəm. Dedim, saat da saat deyin mənə harada olmuşsan? Dedi, evdən işləmişəm, saat 3-də eşitmişəm. Gün orta və ondan sonra dedi ki, hadisə 6-da, 7-də Hikmət Hacıyevlə telefonla danışıb, Hikmət Hacıyev indi siz dediniz, sizin təlimatları ona deyəndən sonra deyib ki, BMT-dəki bizim nümayəndəmizlə danışır, Yaşar Əliyevlə, bu qədər. Mən də ona sizin verdiyiniz tapşırıqları, dediklərimi dedim ki, belə olmaz, biz hamımız iş yerindədir, prezident idarə edir bu prosesləri, xarici işlər naziri olaraq, sən bunu et, siz dediyimiz tapşırıqları və bundan sonra evdən yox, evdən niyə işləyirsən ki? Sən gəl günün iş yeri və kabineti var və sən... Danışımız belə olur. Ondan sonra hadisələr bəlumdur. Aydındır, aydındır. Daha dərinə gedmək istəmirəm. Bir çox şey deyə bilərəm, hesab edirəm ki, bu kifayətdir. Ancaq biz hamımız həm rəhbər vəzifələrdə olanlar və ictimaiyyət bilməli, real mənzərə nədən ibarətdir ki, düzgün addımlar ataq və ölkəmizin maraqlarını hər gün, hər dəqiqə biz qorumalıyıq. Bir məsələni də demək istərdim, bu beynəlxalq təşkilatların reaksiyası ilə əlaqədar. İlk növbədə qardaş Türkiyə və onun prezidenti, mənim qardaşım Rəcəb Tayyip Erdoğana dərin təşəkkürümü bildirirəm və biz bu günlərdə Türkiyədən yenidən qardaşlıq, dostluq münasibəti gördük. İlk saatlardan Türkiyənin rəsmi qurumları bu məsələ ilə bağlı Azərbaycanın haqlı mövqeyini müdafiə etdilər. Məsələ ilə bağlı açıqlamalar verildi. Və dünən prezident tərəfindən çox önəmli açıqlama verildi. Ondan əvvəl Müdafiə Naziri, ondan əvvəl
Xarici İşlər Naziri, Prezident Administrasiyasının nümayəndələri, deputatlar, ictimai fəallar, bir daha bütün dünya və Türkiyə və Azərbaycan xalqları gördü ki, biz əsl qardaşıq. Yaxşı günlərdə və ağır günlərdə bir-birimizin yanındayıq. Və yəqin ki, həm Türkiyə vətəndaşları, həm Azərbaycan vətəndaşları mənim dəfələrlə dediyim sözləri xatırlayırlar və görürlər ki, nə qədər mən haqlıydım. Deyəndə ki, dünya miqyasında Türkiyə ilə Azərbaycan qədər bir-birinə yaxın olan ikinci ölkələr yoxdur.